Xətai rayon icra hakimiyyətinin başçısı hörmətli Rafiq müəllim. Azərbaycan Respublikası seçki məcəlləsinin tələblərini pozaraq seçkiyə açıq müdaxilə edirsiniz. Bir namizədin xeyrinə seçkini saxtalaşdırmaq üçün şirinlikləndirici addımlar atırsınız. Bir qəzet yazdı deyə siz də dərhal ərazidə abadlıq işlərinin aparılması ilə bağlı seçiciyə mesaj verirsiniz və seçicinin rəyini yönləndirirsiniz. Əvvəla xatırladıram ki, təbliğat müddəti başlamayıb və heç bir namizəd ondan əvvəlki müddətdə təbliğat apara bilməz. İkincisi, rayon icra hakimiyyəti heç bir halda seçkiyə müdaxilə edə bilməz və hər hansı bir namizədin xeyrinə və yaxud da əleyhinə təbliğat kampaniyasında iştirak edə bilməz. Xatırladıram ki, siz 15 il icra hakimiyyətinin birinci müavini, indi isə icra hakimiyyətinin başçısısınız. Olduğunuz müddətdə də, vəzifədə çalışdığınız müddətdə də bu çatışmamazlıqları və əhalinin vəziyyətini bilmirsiniz. Təəssüflər olsun ki, heç bir zaman müdaxilə etməmişsiniz. Hətta 15 il mən millət vəkili olduğum dönəmdə belə sizdən kənar bütün problemləri həll etməyə çalışsam da, siz əksinə mənim həll etdiyim məsələləri ya bələdiyyənin, ya icra hakimiyyətinin adına yazaraq müxtəlif yollarla nələr etmişsiniz, onlar barədə də məlumatım var və gələcəkdə də bu hərəkətləriniz dayanmasa, onları da işıqlandıracaq. Sizə səslənirəm. Etdiyiniz qanunsuzluqları saxlayın. Seçkiyə müdaxiləni dayandırın. Şirinlikləndirici yolla seçici rəyini dəyişməyə çalışmayın. 35 saylı Xətai 3-cü seçki dairəsinin seçicilərinin rəyinə hörmət edin və seçki prosesində şəffaf, açıq seçki keçirilməsi istiqamətində maneçiliklərinizi yığışdırın. Növbəti müraciətlərimdə əgər bu şəkildə davam etsə, mən sizin demək, rayonda gördüyünüz işlər, əməllər, obyektlər, indiyə qədər hansı vasitələrlə kimlər nələr əldə edib, hamısını cəmiyyətə çatdıracağım. İnanıram ki, müraciətim yuxarı dairələr tərəfindən də eşidiləcək və sizin bu qanunsuz hərəkətinizin dayandırılması istiqamətində addımlar atılacaq. Bu mənim ilk müraciətim deyil, lakin son müraciətim deyil. Bundan sonra mən çəkib qoyacağım rayon ərazisindəki, dairə ərazisindəki problemləri. Görüm, eyni reaksiyanı verəcəksinizmi? Eyni halda həmin ərazilərdə də abadlıq işlərinin aparılması və problemlərinin həll olunması istiqamətində addım atacaqsınızmı? Ondan sonra mövqeyimi ifadə edəcəm.